Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 7 iyun 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. İlk öncə bildirim ki, cümə günüdür. Cüməniz mübarək olsun. Allah etdiyiniz duaları, ibadətləri qəbul eləsin inşallah. Hər zaman dua edəndə başqalar üçün daha çox dua edeyim. Mən bunu hər zaman deyirəm. Çünki bizim ağzımız, bizim sözlərimiz başqası üçün günahlı deyil. Musa Peyğəmbər də, Musa əleyhissalam da bunu tövsiyə edirdi ki, bizim ağzımız başqaları üçün günah daşımır deyə Allah onu eşidir. Çünki özümüz üçün yox, başqaları üçün eləyirik. Çünki özümüzə qarşı günahlarımızdan irəli gələrək filtr ola bilər ki, dualarımız gedib çatmasın. Ona görə məmləkətimiz üçün, insanlarımız üçün, o cəbhə xəttində olan əskərlərimiz üçün hər zaman dua eləyin. Azərbaycan ziyalılarının, möminlərinin, mənəvi carçılarının qorunmasını Allahdan istəyin. Bu, Azərbaycanın təməllərini daşıyan, o gizli qəhrəmanlar, heç vaxt üzə çıxmayan, amma Azərbaycan üçün böyük işlər görən adsız qəhrəmanlara hər zaman dua edin. Bir də dünyamıza sülh. Allah talan o, belə deyək, orada monitorunda baxırlar ki, çox az adam dünya üçün, müharibələrin qutarması üçün dua edir. Amma hamı eləsə, da firavanlıqda yaşayan biri də o duaları eləsə, o Allahın qatında qeyd olunar və insanların istəyinə Allah təala laqeyd qalmaz. Belə, bir daha cüməniz mübarək olsun. Günün də ümumi mənzərəsi saat, belə deyək, günortaya qədər, nahara qədər passivdir. Yalnız belə danışmaq, iş görmək, yəni kompüterdən, internetdən hansısa bir işi sövdələşmək, yəni qarşı-qarşıya durmaq yox, belə passiv iş, nə isə nəzəri cəhətdən işləmək, hazırlamaq, amma günün ikinci yarısında çox aktiv mərhələdir, müqavilələr, danışıqlar, ortada olan problemlərin həlli. Bax, ümumən günün mənzərəsi bundan ibarətdir. Bəzi izləyicilərimiz hər gün yazır ki, girişdən o qədər danışırsınız, mən də deyim, yaxşı eləyirik. Bizim kanal bu üç kanal deyil, biz öncədən de, cümə günüdür, mən cümənin mahiyyətindən danışmayayım, yaxud da tarixi bir gündür. Kim istəməsə, başqa kanallarda da heç astrologiyanı bilməyənlər, elə ağzına gələn yazır, gedib baxsınlar. Hər gün maşallah, doludur YouTube kanalı. Geçsinlər, təsəllis deyirlərsə, geçsinlər, gözəl sözləri eşitsinlər. Biz gözəl söz demirik, biz doğru olan deyirik. Çünki bizim carçılığımız doğrular üzərində qurulub. Ya da ki, müasir texnologiya var, yığırsınız qabağa, 2 dəqiqə, 1 dəqiqə, 3 dəqiqə yığıb öz bürcünüzə tamaşa edə bilərsiniz, baxa bilərsiniz. Və keçək 7 iyunun proqnozlarına görək vəziyyət necədir. Qoç bürcü. Ciddi işlərin həllinə həvəs göstərməyin. Əks təqdirdə sizə mane olanlar tapılacaq. Yaxşı olar ki, əsas diqqətinizi daha çox istirahətə yönəldəsiniz. Ürəyiniz istəsə, qonaq getmək də olar, amma uzaq məsafəyə yox, yəni gecə qalmaq göstərilmir, gedib qayıtmaq şərti ilə. Buğa bürcü. İxtiyarınızda olan bu təqvimdə üzərinizə düşən başlıca vəzifə ədalətli qərarlar çıxarmaqdır. Baş verən situasiyaları düzgün qiymətləndirin. Həm də bu sizin bir sınaq, tanınma, etibar qazanma mərhələnizdir, ona görə ədalətə söykənmək vacibdir. Yeni qərarlarınız səmərə verəcək. Əkizlər bürcü. Bürcünüzün ən aktiv dövrü olduğundan göstərilən bu təqvimdə uğurlu anlarınız çox olacaq. Çünki öz bürcünüzün hakimiyyəti dövrüdür bildiyiniz kimi. Ona görə də gün ərzində canfəşanlığınızı daha da artırmalısınız. Axşama yaxın iki sürpriz də yolunuzu gözləyir. Arzu edirəm ki, çoxmaz onun birini yaşayasınız. Xərçəng bürcü. Fəaliyyət zəminində uğurlarınız mümkündür. Bunun üçün ilk növbədə işgüzar sövdələşmələrinizin sayını artırmalısınız. Özünüzdə aktiv olmaq şərti ilə. Amma səhhətinizi də qorumalı, mübahisələrdən qaçmalısınız. Şir bürcü. Ümumi çalarlarına görə uğurlu gün hesab etmək olar. Qarşılıqlı münasibətlərdən tutmuş əməli fəaliyyətə qədər çox şey zövqünüzə uyğun tərzdə cərəyan edəcək. Uzaq səfərə çıxmağa, qonaq getməyə də dəyər, amma bunu günün ikinci yarısına, axşama doğru eləsiz, daha yaxşı olar. Qız bürcü. Daxili sıxıntılarınızın xeyli azalacağı gözlənilir.
İstənilən prosesdə ədalət prinsiplərindən bəhrələnin. İmkan verməyin ki, sizi aldatsınlar. Üstəlik də giley, güzarı, keçmişə gedib qurdalanmağı vaxt itkisinə başqa bir şey deyil. Buna son qoyun. Sevgidə də qətiyyət göstərməyiniz tələb olunur. Tərəzi bürcü. Risk etməyə məhkumsunuz. Çünki mövcud ideyalarınızı gerçəkləşdirməkdən ötürü başqa yolunuz qalmayıb. İndi güzəştə getmək yalnız zərərinizə işləyə bilər. Axşam sizə də bir çox büçlərdə olduğu kimi qonaq getmək maraqlı olacaq. Əqrəb bürcü. Yeniliklər yolunuzu gözləyir. Rastlaşdığınız insanların əksəriyyəti qayğılarınızı sizə unutduracaq. Zamanı geri qaytarıb səhvinizi düzəltmək fikrinə düşməkdənsə, real hədəflərə doğru irəlləməyiniz daha yaxşı olar. Oxatan bürcü. Bəzi qanqaraçılıqları nəzərə almasaq, səbr nümayiş etdirməklə yəni günü xoş tərzdə başa vura bilərsiniz. Yəni, səbr etməklə qanqaraçılıqları özünüzdən uzaqlaşdıra bilərsiniz. Əmin olmadığınız proseslər haqqında qəti fikir söyləməyin. Tam əmin olun sonra. Bir sözlə, riskə getmək, mübahisə etmək, səfərə çıxmaq bugün üçün deyil. Oğlaq bürcü. Daxili sıxıntılarınızın artacağı mümkündür. Bu isə ətrafınızda olan insanların etibarsızlığından doğacaq. Bir tərəfdən də enerjinizin azalması, üstəlik münasibətləri də müəyyən xırda da olsa problemləri mümkünlüyü sizi yora bilər. Əziz oğlaqlar bəzən bir nəfər var xüsusən də hər dəfə yazır ki, oğlağa bir dəfə düzənməli söz demədi. Halbuki bundan qabaq 3 gündə normal bir şeylərdir. Həm də özümdən demirəm, bəlkə bir ay dalbadal xoş gün gəldi, yaxud da problemli günlər gəldi. Mən sadəcə planetar quruluşun nəticələrini sözə çevirib sizə çatdırıram. Və bunun da qarşılığını istənilən sadaladığım, dediyim proqnozda mənfi şeylər varsa ondan çıxış yollarında deyirəm. Ona görə ətrafınızda olan insanlar bugün sizi gərginləşdirməsin deyə deməli ünsiyyəti minimuma endirməlisiniz. Su tökən bürcü. Kənardan kömək olmasa hər hansı nailiyyətə yetişməyiniz çətin olacaq. Yəni, tək başına enerjiniz yetmir. Bugündən gedir söhbət. Ümumiyyətlə, tək başına heç bir şey görməməlisiniz. Bugün yeganə uğurunuz ailə-sevgi münasibətlərində mümkündür. Balıqlar bürcü. Gərgin situasiyalarla rastlaşma ehtimalınız var. Xüsusən də kənar təsirlər əsəblərinizi qabarda bilər. Və bugün bir neçə bürcdə belə bir hal var. Bu da planetar quruluşun təsirindən irəli gələn haldır. Deməli, diqqətli olmaq lazımdır, təmkinli olmaq lazımdır. Səfərə çıxmaq istəyirsinizsə, bu planı saat 12-yə qədər reallaşdırın, əgər mümkündürsə. Gün orta saat 12-yə qədər reallaşdırın. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.